çox dəyərli məclis iştirakçıları, hər vaxtınız xeyir olsun. Bugün bizi bu ziyafətə dəvət eləyən böyük bir əslin nəslinin nümayəndəsi Quliyev Arif dayının adından bütün qonaqlara xoş gəldiniz deyirəm. Allah taladan arzum budur ki, elimizdə, obamızda daim xeyir işlər olsun. Bax, belə toylu düğünlü günlər olsun. Ya qərib, ya qonaq, ya səyyah olsan. Harda könül açan nəğbə işitsən. Dinləsən ürəkdən qopan bir hava, deməli əzizim, bizim eldəsən. Şəkidə, Şirvanda, Yamildəsən. Arazın yakırın qırağındasan. Bir söz, Azərbaycan torpağındasan. Əz qonaqlar, əz dostlar, bugün Azərbaycanımızın gözəl göyşələrindən biri olan, nərə oğullar yetişdirən, Tərtər rayonunda, bax bu Səhləbad kəndində, Arif dayının evində, ailəsində bir ocaq qalanıbdır. Mən bu ocağın ışığına toplaşan bütün qohumlara, dostlara gözəl istirahət, xoş arzular diləyirəm. Bu ocaqdan od götürüb, ailə həyatı quran Fərid bəyə, Gülnar xanıma Allah Taaladan xoşbəxtlik arz eləyirəm. Qoy onların çıraqları gür yansın. Bugün mayası sah məhəbbətdən yoğrulmuş gözəl bir Azərbaycan ailəsinin təməli qoyulur. Qoy bu ailənin təməli möhkəm olsun. Bu gözəl toymağar, gözəl ziyafət. Qoy hamının qapısında qurulsun. Əl gəzdirin, qədəhləri doldurun. Səbəbkarın sağlığına vurulsun. Düzün başdan başa gülü çiçəyi. Sevinsin hər kəsin qəlbi, ürəyi. Ay dostlar, bəy gəlindi bu məclisin bəzəyi. Qoy onlara talı ziyar olsun. Tufan, baharda, həm qışda yayda. Görmək istəyirəm sizi bu qayda. Görüşək ay dostlar, həmişə şənlikdə, toyda. Kədərimiz parçalansın, qırılsın. Bəy gəlinin sağlığına vurulsun. Sözsüz ki, deyilən sağlıqlar, xoş sözlər hamısı bəy gəlinin başında qurulubdur. Mən də bəyimizə, onun xanımına, həyatın ən gözəl neyməti olan can sağlığı, ailə saadət arz edirik. Allahdan arz edirik, sizi qoşa qarayasız. Hər bir dərdə yarayasız. Fərid bəy, Gülnar xanım, körpət eli darayasız. Allah sizi xoşbəxt eləsin. Allah bu gözəl günümüzü bir dəhə mübarək eləsin. Gələn qonaqlara xoş gəldiniz deyirik. Çəmən güllərindən dəstə bağlayıb, toyuna gəlmişik sənin təzə bəy. Arzundur həməşə toy qismət olsun. Azəri xalqına görüm, təzə bəy. Bir vaxt sevinir məclis saadətinlə. Doludur ürəyim məni də dinlə. Baxanlar həsətlə baxsın, təzə bəy. Oğlun, qızın vədəsində dil atsın. Bağım bağ gətirsin, baxcan gül atsın. Ay dostlar, qapınızı xeyir işlər açsın. Yaş yetişsin 90-100-ə təzə bəy. Mən rica edirəm məclisimizin təzə bəyi, Fərid bəyimizi bir ürəkdən əl çalan alqışlayaq. Əl çalan əlləriniz var olsun, amin deyən dilləriniz var olsun. Əziz qonaqlar, əziz dostlar, bugünkü şərəfli məclisimizi şərəfləndirən, şənləndirən və bizlərə gözəl-gözəl musiqilər bəxş eləyən Qarabağ instrumental ansamblı bu gözəl məclisimizin mahnı musiqi payını əlmağan edəcək. Və məclisimizin xanəndəsi, el oğlu, el sənətkarı. Bu sözü deyəndə böyük Səməd Vurğun yadıma düşdü. Vaqif poemasında yazır ki, Qəddar Şah Ağa Məhəmməd Şah Qacara, xeyr, o vaqifdir eşqə gələrək, bəzən çılayır zəmanəsini. Allah da çox sevir şair səsini, musiqinin səsini.
səsini də, nəfəsini də Allah da çox sevən insanlarla, sevənlərlə, sevilənlər də çox sevən elimizin dəyərli oğlu, dəyərli sənətkarı Havil Laçınlı xoş gəlibdir məclisimizə. Ürəkdən asalaq alqışlayaq. Elvin mənim, çox sağ ol. Mən deyən Allah ayətdə, estağfurullah, sen şümik. Bizdən böyüklər var, bizdən yaxşı sənətkarlar var. Allah onların canı sağ eləsin. Mən deyən biz yayıb pərverdikərə aiddir, biz onun qullarıyıq. Estağfurullah. Bizi burada şişirtmə xaric edirəm. Estağfurullah, o elə söz işitmə birdən. Havil müəllim Azərbaycanımızda bilirsiniz, bir neçə mahnılarla populyarlı qazanmış xanədəmizdir. Bir daha gələn qonaqların hər birinə xoş gəldiniz deyirik. Və bu gözəl günümüzdə operatorları salamlayıram. Yazın səsimizə səs yazanlar. Bunları sizdən istəyəcəklər. Vaxt olub dünyadan biz köç edəndə yazılan səsləri bəsləyəcəklər. Yazın səsimizi. A səs yazanlar, bunları sizdən istəyəcəklər. Mən Elçin Elşən qardaşlarımın başçılığı altında peşəkar operator heyətini salamlayıram. Cəsur video studiyası, eşq olsun sizlərə. Rejissor Royal qardaşımız salamlayıram. Fotoqraf Həqani qardaşımız və bu gözəl məclisimizin tamadası. Mən Elvin Laçınlı deyirəm, toylar olsun ocaqlarda, körpə gülsün qucaqlarda, məclisdəki qonaqlar da hamı bir ağızdan amin desin. Allah özü xeyir versin. Allah bu gözəl günümüzü mübarək eləsin. Ürəkdən əl çalaq alqışlayaq bu gözəl gün üçün. Bir daha hər biriniz xoş gəlmişsiniz. Hər birinizə nuş olsun. Sözü verək musiqiyə. Havil müəllim ifasında gözəl bir muğam ifasını eşitək. Ondan sonra biz doğmaların əzizlərinin hər birini dəvət edək bu gözəl gündə onların xeyir duası ilə başlayaq. Buyurun. No!
olsun, o günler işte olsun. Yozum oldu. Niye de yozulmasın? Axı dünya fırlanır. Çok eğlen görmüşem eğilmeyen başları. Sular duruldu gördük dibindeki daşları. Ünvanını değişti dünenin alkışları. Niye de değişmesin? Axı dünya fırlanır. Ünvanını değişti Mübarek'in alkışları. Ünvanını değişti Qəddafi'nin alkışları. Harici jurnalistler Qəddafi'nin məhkəməsində hakimə sual verdiler ki, nəyə görə xəstəni məhkəməyə gətirmişsiniz? Hakim çəkinmədən cavab verdi ki, özünün qərarıdır. Birinci dəfə özünə qismət oldu. Axı dünya fırlanır. Ona göre de Yetim Eyvaz yazır ki, çalış layıklı ol bir təmiz ada. Təmiz ol, her zaman düşersen yada. Onsuz yaşadığımız koca dünyada her bir kəndin namərdi var, mərdi var. Ay əmi, bu dünyanın gör nə boyda dərdi var. Koca dünya, qorxulu bir tamaşa. Çoxumuzu salıb dərdə təlaşa. Varlısına zahar qoşa, şeş qoşa. Kasıbına dövür verən dərdi var. Bu dünyanın gör nə boyda dərdi var. Dünya ilə oyun oynamaq olmaz. Bir də görərsən, varlısına dövür verdi. Ona görə də bəşər əsəd nə qədər zəhər atırsa atsın, ya dövür verir, ya yığanlar verir. Dünya gözəl dünyadır. Qoy dünyada hər zaman cavanlarımız var olsun. Bir dəfə verilir ömür insana. Onu insan kimi başa vur, başa. Neyləyə bilərsən fələk yazana, öz ruha bərkə boşa vur, boşa. Zəndim düşüncəmi gülləliyəndə, şəffaf gözlərindən nur əliyəndə, gözün görə-görə səhv eləyəndə qardaş, qafazı başa, qoşa vur, qoşa. 85 milyard pul, 144 ton, 14 kamaz eləyir. Qızıl Qəddafini xilas eləyə bilmədi. Oy dünyanı, məhəbbət xilas eləsin. Eşk olsun hər birinizə. Gözəl günümüzü rəkdən alışlayaq. Eşk olsun hər birinizə, eşk olsun. Ortalığa bəb qoyasan aparmaz sərmola.
Sen demək üçün yemək üçün ağlamışım dərm olan nə vaxt yaranıb ki, kim yaradıbdır bu dünya sirrini heç kəsə verməz ögey ana kimi xəsisli yeylər zəhərdən Hay çəkər, şirini verməz. Elba içində saf adın ola. Ay əmi, olanda ağıllı övladın ola. Yüz qohumun ola, yüz yadın ola. Cəmi bir qardaşın yerini verməz. Şuriyə, al geyəsən. Yaman gözə gəlməyəsən. Bir deyənə beş deyəsən, arxada bir dərin ola. Eşq olsun hər biriniz, Allah mübarək eləsin, hər bizdən iş olsun, xoş gəlmişsiniz. Eşq olsun, eşq olsun hər bizdən. Aşır yav kimiyəsən, yaman gözə gəlməyəsən. Deyəsən, arxanda belə bir el olur Deyir vaxtında azadıb kömək edir dünya nəyimə lazımdır vaxtı keçəndə göydən qızıl yağdır lələlə dünya azı el üstümdən əsdikcə əsdi yağan qar yolumu bağladı kəsdi gəl məni bu qədər yandırma bəsdi mən ki nə kərəməm lələlə dünya Yolsuz yoxuşlarda yordum dizləri Ahımla qurutdum göy dənizləri Ay qardaşım, qaldı kürəyimdə kəndir izləri Dərdi, dərd üstündən şələlə dünya Allah da heç birimizə dərd verməsin, qəm verməsin Tərtar ağırdə həmişə bax belə gözəl toyluyum saxtı günlərə yığışan inşallah Hər biriniz bir daha xoş gəlmişsiniz, nuş olsun hər birinizə Ay sen Allah sen bana dinle Ay sen Allah sen bana dinle Ana dağlar burada eksen biter Dizi dizi torpalma sürüs Emellerimle malat eksen biter mi? Yetişdi səma dağların birisin Yaxşı yaşayaram ömür gerisin Qurban deyib gözlərimini kilsin Allah sinəsi üstümdə töksəm bitərmi Coşkun sənə tərsin axam Zəhrabam sazımın sinəmə taxam Qarşımda mən din çəksəm tərmi Müzik
Bu dünya kiminə kef, kiminə dəhşət. Ay bu dünya kiminə kef, kiminə dəhşət. Bunları dalına yazdığım gəlir. Duyub ait şindikcə evrin sonunu, insana binsana yazdığım gəlir. Qəmdən ağar bağı baş yoxcunun, hər an çatılmaz mı qaş yoxcunun, dəyərsə günləsin aş yoxcunun, yaralı ceydana yazdım gəlir. Həyat yollarında ağardı bir çək, atalar anına alim qıra yerlər geçək. Git olan bir şeyden galip gelecek. Tek alan aslana yardım gel. Vay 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 Eşq olsun Habil müəllimə, eşq olsun Mobil müəllimə və dəyərli musiqi sərvislər. Özlərinin təşəkkürünüzü bildirib, biri gözəl ifa üçün.